Ermənistan silahlı qüvvələrinin sentyabrın 12-də gecə saatlarında iri miqyaslı təxribata əl atması, son bir neçə gün ərzində Azərbaycanın sərhəd rayonlarını intensiv atəşə tutması, ordumuzun hərbi çıxıları ilə yanaşı, Laçın və Kəlbəcər rayonlarında quruculuq işlərinə cəlb olunmuş mülki şəxsləri də hədəfə alması dünya mediasının diqqət mərkəzindədir. Xarici mətbuat orqanlarında Ermənistanın 2-ci Qarabağ müharibəsindən sonra imzalanmış üçtərəfli bəyanatda üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməsinə toxunulur, həm də Qarabağ ərazisindən erməni silahlarını çıxarmaması barədə məlumat verilir. Ermənistanın Azərbaycan və Qarabağ bölgəsi ilə əlaqəli iddiaları, sözdə iddiaları davam edir. Kim yükseltilərdə erməni gücləri vardı, tək-tək oralar alınıyor. Əliyev yalnız deyil, Türkiyənin dəstəyi var. Diqqət Türkiyə mətbuatı Erməni təxribatı haqqında analiz xarakterli materiallar verir, televiziya kanallarında geniş müzakirələr aparılır. Bildirilir ki, Ermənistan illərdir davam edən təcavüzkar mövqeyindən əl çəkməli, ona uzadılan sülh əlini tutmalıdır. Barış anlaşmasını hələ imzalamadı Ermənistan. Norveçin bir sıra mətbu orqanları baş verən hadisələrə cavab olaraq beynəlxalq səviyyədə lazımi addımların atılmasına, Ermənlərin yeni təxribatlarının qarşısının alınmasına ümid edir. Mətbuat Azərbaycan vətəndaşlarının təhlükəsizliyinin qorunması və Ermənistanın üzərinə götürdüyü iki tərəfli və çoxtərəfli öhdəliklərə uyğun addımlar atmasını zəruri hesab edir. Misirin Alqarabi, Rayet Misir, Eldiplomasi, Cümhuriyə kimi qəzet və portallarında sentyabrın 12-də gecə saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələrinin dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətində genişmiqyaslı təxribat törətdiyi qeyd olunub. Mövqelərimizin müxtəlif çaplı silahlar, o cümlədən Mina atanlardan intensiv atəşə tutulduğu və nəticədə Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyət arasında itkilərin olduğu, infrastruktur ziyan dəydiyi bildirilib. Yaponiyanın nüfuzlu Jiji Press agentliyinin Desanke News qəzetinin, Almedia JP portalının və digər kütləvi informasiya vasitələrinin Yapon və İngilis dillərində yaydığı məlumatlarda Erməni təxribatlarının vəziyyətin gərginləşməsinə xidmət etdiyi vurğulanır. Yazıda Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatlara Azərbaycan ordusunun layiqli cavab verdiyi bildirilir. Moldova mətbuatında Ermənistanın davam edən hərbi avantyura və revanşizm siyasəti son bir ay ərzində Kəlbəcər, Laçın, Daşkəsən və Gədəbəy istiqamətində Azərbaycan ordusunun mövqelərinin intensiv atəşə tutulması, Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatlarının vəziyyəti gərginləşdirməsi barədə materiallar dərci edilib. Ölkəmizin Moldovadakı səfiri Qüdsü Osmanovun məsələ ilə bağlı Azərbaycan regionda gərginliyin artmasında maraqlı deyil başlıqlı məqaləsi ölkənin nüfuzlu Noi Reporter Timpul Tribuna Dosar Media politik xəbər portallarında, TV8, Publika, Premierlestri, jurnal televiziya kanallarında rumun və rus dillərində yayımlanıb. Böyük Britaniya mətbuatında da Ermənistan silahlı qüvvələrinin təxribatının eləcə də Azərbaycan ərazisinə və suverenliyinə qarşı hərbi təhdidlərin qarşısının alınması, ərazilərdə infrastruktur işlərinə cəlb olunmuş hərbi qulluqçuların mülki əhalinin təhlükəsizliyini təmin etdirməsi məqsədiylə Kəlbəcər və Laçın rayonları üzrə Azərbaycan ordusunun bu istiqamətlərdə dislokasiya olmuş bölmələri tərəfindən Qəti cavab tədbirləri görüldüyü barədə məlumatlar verilib. İngilis jurnalist Neil Watson Ermənlilərin genişmiqyaslı təxribat törətməsinə münasibət bildirərək qeyd edib ki, hazırda sərhəddə baş verənlərin əsas səbəbi Paşinyan hökumətinin yürütdüyü yartıma siyasətdir. İtaliyanın aparıcı kütləvi informasiya vasitələri də Azərbaycan-Ermənistan sərhədindəki hərbi toquşmalardan yazıb. Qeyd olunub ki, Ermənistan silahlı qüvvələrinin diversiya qrupları ordumuzun bölmələrinin mövqeləri arasındakı əraziləri və təminat yollarını min alıb Nəticədə silahlı toquşma baş verib. Hər iki tərəfdə itkilər var.